İstəyirəm bir dənə mövzudan danışım qardaşlar. Yəni hər birimizin ehtiyacı olan bir mövzudur. Şəxsən mənim özümün belə ehtiyacım olan bir mövzudur. Və tohidlə bağlı olan bir mövzudur. Və bu mövzu elə bir mövzudur ki, qardaşlar, yəni bugünkü gündə suya olan ehtiyacımız qədər o mövzuya ehtiyacımız var bizim. Bu məsələni bilmək, bunu düzgün həyata keçirtmək, düzgün yaşamaq. O da nədir? Allaha təvəkkül etmək məfhumu. Allah Subhanahu ve Teala bizə əmr edir Quran-ı Kerimdə. Ona təvəkkül edək. Təvəkkül etmək, Allaha təvəkkül etmək, işlərini Allaha həval etmək qulun sadiq imanının göstəricisidir. Allah Subhanahu ve Teala bütün peyğəmbərlərə, bütün möminlərə əmr edib ki, ona təvəkkül edin. Təvəkkül odur ki, qardaş, insanın qəlbinin Allaha etimad etməsi, sadiq şəkildə, xeyrin cəlb edilməsində, zərərin dəf edilməsində qəlbin bütünlüklə Allaha təslim olması, Allaha etimad etməsi, Allaha güvənməsi, qəti şəkildə. Möminin təvəkkül elə olmalıdır ki, mömin bütün işlərini, dünya və axirət işlərinin hamısını qəti şəkildə Allaha həval etməlidir. Və bilməlidir ki, Allaha təvəkkül olunduysa, Allah kifayət eləyir. Təvəkkül imanın hamısıdır. Təvəkkül tohiddir. Səbir imanın yarısı olan kimi, şükür imanın yarısı olan kimi, təvəkkül bütünlüklə imanın hamısıdır. Bütünlüklə. Və təvəkkül tohidin ən yüksək mərtəbələrindən biridir. Özü tohid sayılır təvəkkül. Vahb ibn-i Münabbih deyir ki, rahiməhullah, möminin qayəsi ancaq təvəkkül olmalıdır. Bütün işlərində möminin qayəsi ancaq təvəkkül olmalıdır. Həsən rahiməhullah buyurur ki, təvəkkülün mənası odur ki, qul yəqin şəkildə bilə ki, Allah onu doğru çıxardacaq. Allah onun təvəkkülünü doğru çıxardacaq. Yəni, sən bir işdə Allaha təvəkkül edirsənsə, bil ki, Allah sənin təvəkkülü doğru çıxardacaq. Pis səndə qətiyyən olma. Təvəkkül, qardaşlar, Allaha təvəkkül insanın imanının sadiqliyinə, sağlamlığına, qəlbinin saflığına, təmizliyinə dəlildir. Və qul etiraf edir Allah Subhanahu ve Teala'nın kamil rububiyyətini. Və bütün işlərin onun əlində olmasını etiraf edir. Allahın izni olmadan yarpaq bir ağacdan düşə bilməz. Sənə nə bir xeyir toxunursa, o Allahın istəyi iləndir. Nə bir şər səndən yan keçirsə, o Allahın istəyi iləndir. Təvəkkülün mənası budur. Qul bütünlüklə Rəbbinin rububiyyətini etiraf edir. Və etiraf edir ki, hər şey, bütün işlərin idarə olunması, xırda, böyük, kiçik hamısı Allahın əlindədir. İbn-i Battal rahiməhullah buyurur ki, Allaha təvəkkül doğru olmalıdır. O da Allahın əmrlərinə təslim olaraq, qadağanlarından çəkinərək, yəqin şəkildə insan Allaha təvəkkül etməlidir. Allah Subhanahu ve Teala Quran-ı Kerimdə buyurur ki, وَتَوَقَّلْ عَلَى الْحَيِّ الَّذِي لَا يَمُوتُ وَسَبِّحْ بِحَمْدِ وَكَفَى بِهِ بِذُنُوبِ عِبَادِهِ خَبِيرًا. Daima diri olana, ölməyən, daima diri olana təvəkkül elə. Və ona həmd edərək onu təsbih elə və Allah Subhanahu ve Teala qullarının günahından xəbərdardır. Onlara kifayətdir. Və təvəkkül aləl-azizir-rahim. Aziz və rahim olanı təvəkkül elə. Və aləllahi fəliyətəvəkkəl-müminun. Möminsiniz isə Allaha təvəkkül edin. Quran-ı Kerimdə 7 yerdə Allah Subhanahu ve Teala bu formada bizə əmr edir ki, Allah'a təvəkkül edin. Kim Allah'a təvəkkül edərsə, Allah ona kifayət deyil. O mən yətəvəkkül aləllah, fəhüvə həsbuh. Kim Allah'a təvəkkül edərsə, işlərini Allah'a bıraxarsa, həval edərsə, Allah kifayətdir.
Ali İmran suresinde iki yerde Allah Teala belirtisi buyurur. Maide suresinde, Tövbe suresinde, İbrahim suresinde, Mücadele suresinde ve Tagabun suresinde bize tevekkül etmeyi Allah Teala emredir. Yaxşı biz tevekkülü necə həyata keçirə bilərik? Necə etməliyik ki biz tevekkül düzgün edək? Birincisi asililərdən çəkinməklə. Asililərdən çəkinməklə, Allahın qəzəbinə səbəb olacaq günahlardan çəkinməklə Allah'a təvəkkül edə bilərik. Əgər sən burdan asili edirsənsə, burdan təvəkkül edirsənsə, sənin təvəkkülündə fayda olmayacaq. Ona görə qul mütləq təvəkkül məfhumunu düzgün başa düşməlidir. Təvəkkül necə olmalıdır? Asilidən çəkinərək və Allah'a təvəkkül edirsən. Allah təala buyurur ki, "Və təzəvvədu fə innə xeyrə zədi təqvə." Ən xeyirli azuqa təqvadır. Ən xeyirli azuqa təqvadır. Təqva yoxdursa, təqva yoxdursa, başqa şey gözləmə. O təqvanı toplamağa çalış. Təvəkkül həmçinin imanla olur. İmanla həyata keçirməlisən təvəkkülü ki, Allah Subhanahu ve Teala hər bir şey yazıb. Necə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur, əgər bir şey sənə toxunacaqsa, səndən yan keçməyəcək. Əgər bir şey səndən yan keçəcəksə, o sənə toxunmayacaq. İmanla bilməlisən ki, Allah Teala nə qədərində varsa, nə yazıbsa o baş verəcək. Əgər baş vermədisə, bu olmadısa, deməli yazmayın. Buna təvəkkül etmək, buna inanmaq. Necə ki, Allah da Quranda buyurur ki, قُلْ لَنْ يُصِيبَنَا اِلَّا مَا كَتَبَ اللّٰهُ لَنَا De ki, bizə nə toxunursa, ancaq Allahın yazdığı toxunur. فَهُوَ مَوْلَانَا وَعَلَى اللّٰهُ فَلِتَوَكَ الْمُؤْمِنِ O bizim Mevlamızdır. Mümin sizsə Allah'a təvəkkül edin. Həmçin təvəkkülü həyata keçirmək üçün, qardaşlar, səbəblərə qaçmaq lazım deyil. Təvəkkülün özü üçün səbəblərə qaçmaq lazım deyil. Təvəkküldə səbəblər var. Amma təvəkkülün özünü əldə eləmək üçün səbəblərə qaçmaq lazım deyil. Niyə görə? Çünki təvəkkül qəlbdə olur. Əməllərdə olmur ki, itaat eləyəsən. Təvəkkül qəlbdə olur. Qəlbdə təvəkkülü həyata keçirdəcəksən, Allaha etimad edəcəksən bütün işlərini, Allaha həval edəcəksən, Allaha güvənəcəksən ki, Allah sənin təvəkkülü təsdiqləyəcək, doğrulayacaq, sonra səbəblərdən tutacaqsan. O təvəkkülü həyata keçirməz, yaşamaq üçün. Mənim təvəkkül üçün harası qaçmaq lazımdır? Təvəkkül burada olur. Aydındır? Təvəkkül üçün harası getmək lazım deyil. Təvəkkül qəlbdə olur. Onu burada düzəldəcəksən, sonra səbəblərdən tutacaqsan ki, onu əldə edəsən. İstədiyin şeyi. Necə ki, Allah Subhanahu ve Teala Məryəm Aleyhisselama nə deyir? Deyir ki, xurma ağacından silkələ, xurma düşsün yerə, ondan ye. İsa Peyğəmbəri dünyaya gətirəndə. Yəni, Allah təvəkkül elə ruzu üçün, bir dənə xurma ağacı silkələfisi yox, ruzun düşəcək yerəsən, oradan yiyəcəksən. Onun üçün qəlbdə təvəkkül eləməlisən, sonra o ruzunun səbəblərinə qaçmalısan və yaxud da müəyyən işlərinin düzəlməyinin səbəblərinə qaçmalısan. İnsanların çoxsu təvəkkül məfhumunda yanlış yoldadırlar. Təvəkkül başa düşməyiblər. Təvəkkül etmək üçün bəzən öz nəfslərini yorurlar. Lakin tam şəkildə anlamırlar ki, təvəkkül qəlbdə olur. O Allaha sadiq şəkildə inanmaq, güvənmək, bütün işlərin Allahın əlində olmasına inanmaq bununla əldə edilir. Həmçinin təvəkküldə heç vaxtı səbəblərə etimad edilməz. Təvəkküldə səbəblərə etimad edilməz. Etimad olunur müsəbbibə, o səbəbləri yaradana. Bu səbəbdir. Amma o səbəbi yaradan Allah Subhanahu ve Teala'dır. Təvəkküldə səbəblərdən tutulur, amma ona etimad edilmir. Müsəbbibə etimad edilir. Həmçinin insan təvəkkülü, qardaşlar, yaşamaqla, bütün işlərində təvəkkülü həyata keçirməklə Allahın rızasına və sevgisinə nail olur. Allah tərəf buyurur ki, İnnə Allah yuhibbul mütəvəkkilin.
Allah ona tevekkül edenleri sevir. Bütün işlerinde Allah'a tevekkül edenleri sevir. Hemsinin buyurur ki Allah Subhanahu ve Teala وَالَّذِينَ آمَنُوا وَعَمِلُوا الصَّالِحَاتِ لَنُبَوِّئَنَّهُمْ مِنَ الْجَنَّةِ غُرَمًا تَجْرِي مِنْ تَحْتِهَا الْأَنْهَارُ خَالِدِينَ فِيهَا نِعْمَ أَجْرُ الْعَامِلِينَ الَّذِينَ صَبَرُوا عَلَى رَبِّهِمْ يَتَوَكَّلُونَ. O kesler ki iman getirer, yaxşı işler görer, onları ağaclar altından akan cennetlere daxil ederek. Onlar orada ebedi kalarlar. Biz yaxşı hemen sahabelerini böyle mükafatlandırırız. O kesler ki səbirli olar ve bütün işlerinde Allah'a tevekkül ederler. Ruzinin cəlb edilməsində də qardaşlar təvəkkülə ehtiyac var. Yəni qul bilməlidir ki, xeyir və zərər, xeyrin cəlb edilməsi, zərərin dəf edilməsi ancaq Allah Subhanahu və Taala əlindədir. Allah istəyəndə verər, istəyəndə alar, istəyəndə verməz. Ona görə ruzinin cəlb edilməsində də Allah'a tevekkül etmek lazımdır ve sebeplerden düzgün tutmak lazımdır. Umar bin Hattab radıyallahu anh buyurur ki Peygamber sallallahu aleyhi ve sellem dedi tevekkül barında en azametli hadis budur. لو أنكم تتوكلون على الله حق توكله eğer siz Allah'a hakkıyla tevekkül etseniz لَرَزَقَكُمْ كَمَا يَرْجُقُ الطَّيِّرِ Allah kuşları ruzlendirdiği gibi sizi ruzlendirer. تَغُدُوا خِسَامًا وَتَرُوحُ بِطَانًا Evinden at çıxır, evine tok kaydır. Eğer biz düzgün tevekkül etsek Allah Subhanehu ve Teala'ya bütün işlerimizde vallahi Allah kuşları ruzlendirdiği için bizi ruzlendirer. İnsanın bütün işleri asan olar. Bu hadis tevekkül meselesinde en azametli hadistir. Hem sebeplerden tutmak kimi bu şey evinden çıxdı, sey gösterdi ve geri tok kaydı. Hem de düzgün itimat kimi. Həmçinin Peygamber sallallahu aleyhi ve sellem digər hadisdə İbn Abbasdan rivayet olan hadisdə buyurur ki kim insanların en güclüsü olmak istəyirsə qoy Allah'a təvəkkül etsin. Allah'a güvenen, Allah'a etimad eden bütün işlerinde olan insan daima güclü insan olur. Heç vaxt zayıf olmur. Qəlbi daima Allah'a subhanahu teala bağlıdır. Eğer qul Allah'a təvəkkül edersə, səbəblərdən düzgün tutarsa vallahi bütün dünya və ahirət işləri asanlaşar. Neçə-neçə insanlar var ki, işlerini Allah'a havale ediblər. Bütün işleri asanlıqla öz yolunda gedir. Allah Subhanahu ve Teala Kur'an-ı Kerim'de buyurur: "Omen yettaqillaha yec'al lehu makhrecen ve yerzuquhu min haythu la yahtasib." Məyər bu ayə bizə kifayət eləmir ki, eləmirmi? Kim Allah'tan qorxarsa, Allah ona çıxış yol açar. Onun ağlına gəlmədiyi yerdən ruzləndər. وَمَنْ يَتَوَكَّلَ اللّٰهُ فَهُوَ هَسْبُ Ayanda bize buyurur ki, kim Allah'a tevekkül ederse Allah ona kifayettir. Peygamberlerin hayatına baksak, peygamberler hamısı Allah'a tevekkül edebilirler. Peygamber sallallahu aleyhi ve sellem hicret eden zaman, Mekke'den Medine'ye hicret eden de evinden çıkır. Müşrikler kapısının ağzında dayanmıştılar. Öldürmek için plan kurmuştular. Allah'a tevekkül edir, evinden çıxır. Ve onun izine düşürürler. Gelip girir bir mağaraya. Abu Bakır'dan ikisi. Abu Bakır deyir ki, vallahi eğer müşrikler ayaklarına baksaydılar bizi görecektiler. Eğer ayaklarına baksaydılar aşağı bizi görecektiler deyir. Ben deyir, korktum deyir. Peygamber olsun ki, la tehzen, kederlenme. İnna Allah'a ma'ana. Allah bizimledir. Ey Ebu Bakır deyir, meğer bilmirsən mi ki, iki nəfərin üçüncüsü Allah'dır? Üç nəfərin dördüncüsü Allah'dır, meğer bilmirsən? Gör, necə Allah Subhanehu ve Teala'ya təvəkkül edir Peygamber sallallahu aleyhi ve sellem. Ve Allah da buyurur ki, biz öz ordumuzla onları gücləndirdik. Mələklərdən ibarət olan ordu, orada Peygamber sallallahu aleyhi ve sellem muhafiz edirdi. Onlar ayaqlarına baksaydılar, görəcəkdilər. Lakin Allah təvəkkül elədilər. Ona gəldə baxdılar, görmədilər, Peygamber sallallahu aleyhi ve sellem Hemçinin Peygamber sallallahu aleyhi ve sellem'e haber verirler. İnnen nese kad cema'u lekum fahşevuhum. İnsanlar
dəstə dəstə yığışıb sizinlə müharibə etmək istəyir. Onlardan qorxun. Onlar nə dedilər? Həsbunallahu və ni'mal vəkil. Allah bizə kifayətdir, o necə gözəl vəkildir. Bütün işlərində belə Allah'a təvəkkül etdilər. Yəni gəlib bizə desirlər ki, sənin üstünə 100 nəfər adam gəlir, insan qorxacaq. Ələyə qaçacaq. Amma onlar dedilər ki, müşriklər ordu yığıb üstünüzə gəlir. Bütün dəstələr birləşiblər. Qorxun. Qayıdın bu yoldan. Dedi ki, Həsbunallahu və ni'mal vəkil. Allah bizə kifayətdir, o necə gözəl vəkildir. Ona görə əziz qardaşlarım, bütün işlərimizə gəl Allah'a təvəkkül edək. Hər halımızda Allah'a təvəkkül edək, Allah'a güvənək. Və elə bir qul yoxdur ki, Allah'a təvəkkül etsin, Allah onun təvəkkülünü boşa çıxartsın. Mümkün deyil bu. Bu Allah barədə pis zənn etməkdir. Sən Allah'a təvəkkül etdin, Allah sənin təvəkkülünü boşa çıxartdı. Bu Allah barədə pis zənn deməkdir. Allah təala da istəyirəm ki, Allah subhanahu wa ta'ala bizi Allah'a haqqı ilə təvəkkül edənlərdən etsin. Amin.